büyüyə bezmişəm. Mənim o bir uşağım olmasa vallahi mən özümə yaşamağa meylim qalmayıb da. Büyüyə bezmişəm mən bu həyatdan. Mən əgər evimə bir çörək gətirə bilmirəmsə mən niyə görə yaşamalıyam ki? Niyə görə yaşamalıyam? Hansı səbəbə yaşamalıyam? Xahiş edirəm, heç olmaya mənim o bir uşağıma yazığınız gəlsin. Kanalımıza müraciət edən Kürdəmir rayonunun Zahid adlı vətəndaş karantin zamanı verilən 190 manatı ala bilmədiyini deyir. O bildirir ki, iki dəfə müraciət etsə, yox cavab alıb. Vəziyyətim çox çətindir. Valla, heç yerdən gəlirim yoxdur, işləyə bilmirəm, özüm şikəst insanam. Hara gedirəm işə götürmürlər, heç yerdən gəlirim yoxdur. Nə bilim, 190 manat üçün müraciət elədik, biz də əvvəl mesaj göndərdik, bir iki dəfə heç bizə nəsə bir şey də gəlmədi. Adımızda da heç nə yoxdur. Nə evim var, nə eşiyim var, nə bilim, heç nəyim yoxdur da, mənim adıma heç nə yoxdur. Özüm ailəli adamam, 6 yaşında bir uşağım var, mən uşağıma bir corab ala bilmirəm. Vəziyyət heç olmaya bu 190 manat gəlsəydi, bilərdim ki, mən də bir tikə çörək alıb gətirəcəm evimə. Vallahi ala bilmirəm, Allah haqqı ala bilmirəm. İki dəfə nə bilim, ora-bura müraciət elədik, gətirdilər, nə bilim, biraz produkt yedir, Allah köməkləri olsun, Allah canlarını sağ eləsin. Nə olsun, ondan nə olacaq ki? Yaşaya bilmirəm mən. Vallahi hücəyə bezmişəm. Mənim o bir uşağım olmasa, vallahi mən özümə yaşamağa meylim qalmayıb da. Hücəyə bezmişəm mən bu həyatdan. Özüm kirayə qalıram bu dəqiqə. Vallahi kirayənin də pulunu verə bilmirəm. Əvvəl getdim firmalarda işlədim, bu o tərəfdə, bu şimal tərəfdə, oradan da mənə çıxartdılar ki, olmasın, öz tərəfə getdim. O da gəldim, özüm tərəfdə hara gedəcəm, harada qalacam, qalacaq yerim yoxdur. Bir atam, anam var, o da xəstədandılar. Balaca bir komaları var, elə özləri orada zülümlə qalırlar. Vəziyyət, nə bilim, vallahi mən köməkli istəyirəm.